16 aprel Bulgaristan'da Gənclər arası Avropa Çempionatının 80 kilo çəki dərəcəsində Sərxan Palı Budağov Ukraynalı Vladislav Dudarla qarşılaşdı. İlk raundda boksumuz daha hündür olan rəqibinə yaxınlaşmağa çətinlik çəkirdi. Amma raundun sonunda 1-2 kombinasiyada Vladislavın Budağını silkələyir. İkinci raundu dəqiq sahukla başlayır. Budağov başa düşür ki, açıq döyüşdə şansı var və agresiv döyüşü rəqibə yeridir. Üstəgəl də ağır sol apirkotla Dudarın iç saatini dağıdır. Sonuncu raundda Palıd Budağov bütün gücünü ortaya qoyur və nəhayət ki, Vladislavın Budağını qırır. Nəticədə Sərxan Budağov hakimlərin yetişdirdiyi qərarı ilə qələbə qazanır.